üçün lazımdır döyüş duruşu. Döyüş duruşu məqsədi ondadır ki, sizə effektiv özünü hücum və müdafiə fənləri effektiv şəklində siz icra etməyi bacararsınız. Ondan ötürü. Yəni bu mənə fürsət yaradır ki, bu duruşda mən asanlıqla əl hərəkətləri, başımla endirilən zərbə, məsəl üçün dirsək zərbələrim, ayaq, diz zərbələrim, pəncə ilə endirilən zərbələr, müxtəlif zərbələr, əlimdə əgər silah varsa, silahlarla, misal üçün, bıçaq götürək, bıçaq, yenə də mən döyüş duruşunda durdum, eyni formada, mən necə ki zərbə vururam, məsəl üçün düz zərbə, yumruq, ya çəkic əl zərbəsi, məsəl üçün bu formada, bu duruş çox rahatdır, enli olduğuna görə çox qəşəng stabillik verir mənə, tərazlıq yaradır mənə və bədənin ox üzərində rotasiyasını təmin edir. Çox rahat. Ona görə mən istər, əgər mənim silah əlimdə varsa, mən asanlıqla bıçaq zərbələri endirə bilərəm, müxtəlif formada, ya bu xvatla, tutuşla, aşağı, yuxarı önəlmiş, içəri, yana, rahatlıqla, eyni formada ön əlimdə olduğu zaman bıçaqla mən asanlıqla istənilən hərəkətləri edə bilərəm, kəsici hərəkət misal üçün, yuxarı önəmli, aşağı, müxtəlif, bu rahat duruş, bu bütün bizə imkan yaradır. Əgər əlində misal üçün tapanca, silah varsa, bu duruş tam mənə şərait yaradır ki, atəş etməyi daha rahatdır, mənim üçün stabillik var. Burada həm piramida prinsipi var, yəni tarazlıq yaratmaq üçün, məsələn, atəşi mən bu vəziyyətdən ata bilərəm. Əgər biz hərbi tətbiqi əlbəxti döyüş növüdür. Bu, mütləq silahdan istifadə etmə qaydalarıdır. Keçirilir, tələbələr öyrənilir bunu. Bu vəziyyətdən mən asanlıqla avtomat silahımdan da atəş ata bilərəm və zərbələr indirə bilərəm. İndi bizdə atəş hazırlığı bizə aid deyil, amma silahın müəyyən hissələri ilə zərbə indirmələri biz bacarmalıyıq. Misal üçün, süngü bıçağı varsa biz batırma zərbələri bilərəm. Yəni bu duruş bizə bu daban yuxarıda olduğuna görə mənə asanlıqla qabağa vurub çəkmə imkan yaradır, şərait yaradır. Bir, iki, misal üçün burada mən zərbələr, müxtəlif zərbələr vura bilərəm. Yuxarı, eyni formada bu hissəsi ilə, bu hissəsi ilə müxtəlif arxada gələn rəqibə qarşı, yandan gələn rəqibə qarşı. Yəni bu duruş çox rahatdır bütün hərəkətlər etmək üçün. Yəni müdafiə avtomat hissəsində bıçaqla zərbə vurur, müdafiə oluram. Sağ üçün, atəş atmaq üçün. Yəni, bu universal duruşdur. Gəlin, baxarın, döyüş duruşunun eni. Yəni, döyüş duruşunun eni nə deməkdir? İki ayağın arasında horizontal xət üzərində məsafədir. Horizontal xət üzərində məsafədir. Yəni, biz mən dediyim kimi, ən azı bir pəncədir ayaqların arasında olmalıdır. Ya maksimum bir çanaq ölçüsündə ola bilər. Yəni, bir pəncədən az olmamalıdır, bir çanaq ölçüsündən çox olmamalıdır. İndi, niyə görə bu ölçü? Niyə? Bəlkə də mən ayaqlarımı bir xət üzərində qoyuram, belə. Bəlkə mənim üçün, bəzi növlərdə elədir, çox növlərdə döyüş duruşu demək olar ki, bu vəzi, belə olur. Yəni, ayaqın arası daha yan vəziyyətdə dururlar bu formada. Amma bizdə daha enli duruşdur. Bu vəziyyətdə tərazlıq çox azdır. Tərazlıq çox azdır. Bu duruş daha yaxşıdır o dövlərə, harada ki, biz güləş olmayan dövlərə. Misal üçün, boks üçün yaxşıdır, ancaq əl işləyir. Kickboks üçün yaxşıdır, karate, kickboks, taekwondo, harada ki, ayaq, misal üçün, əl işləyir, ikisi. Güləş olmayan dövlərə, misal üçün, bu duruş lazım deyil. Onlara o daha effektiv olmaz. Yəni, onlar üçün daha, misal üçün, taekwondo üçün daha yan vəziyyət yaxşı olacaq. Çünki qabaq ayaq çox işləyir, qabaq ayaqla zərbələr çox indirilir, ona görə onlar daha çox qabaq ayaqdan istifadə olunur. Boksda misal üçün istər yan vəziyyəti uzun məsafədə yan vəziyyət istifadə olunur, yaxın məsafədə frontal vəziyyət istifadə olunur, yaxın məsafə döyüşündə. Misal üçün, güləşdə isə, misal əgər bu sərbəst güləşdə daha aşağı vəziyyət olur, çünki artıq bunu yıxa bilər, tarazlıqdan çıxartmaq. Niyə görə? Ombanı salırlar aşağı, dizləri niyə bükülür? Tarazlığı böyütmək üçün, tarazlığı qorumaq üçün, omba aşağıda olanda sizin tarazlığınız artır. Ayaqları enini qoyurlar güləşdə. Nəyə görə?
dayaq sahəsini artırırlar. Dayaq sahəsini artırarak onları yıxmaq artıq çətin olur. Sonra üçün Yunan, Roma güləşində biraz başqa. Onların duruşu biraz sərbəstdən daha hündürdür. Cidoda daha frontal vəziyyətdir, misal üçün daha frontal vəziyyət dururlar. Bizim duruş mixdir. Bizim duruş həm güləş, həm zərbə vuran növlərinin orta məhrəc bir duruşudur. Ona görə biz elə bir dururuq ki, həm biz güləşə bilək, brasok eləyə bilək, həm güləşə qarşı müdafiə edə bilək, həm zərbə vura bilək, həm də biz silahla işləyirik. Əgər bu mənim duruşum enli olmasa, mən silahla vurub açacağım. Çünki silah ağırdır. Əgər mən misal üçün əlimdə balta ola bilər, lom ola bilər, siz istənilən bir əşyanı götürüb o silaha çevirir sizin əlinizdə. Siz onunla döyüş aparmaq üçün tarazlığı geri artırasınız. Sizin dayaq sahəniz artmalıdır, böyüməlidir. Ona görə biz çalışırıq, duruşumuzu enli saxlayaq və bir pəncədən en az olmamalıdır. Daha effektiv, daha tarazlı durmaq üçün. Duruşun uzunluğu bir balıq salın. Döyüşün duruş uzunluğu isə bu vertikal xətt üzərində pəncələrin durmasıdır. Vertikal xətt, yəni əgər eni horizontal xəttlə ölçülürsə, uzunluğu isə vertikal xəttlə ölçülür. Optimal uzunluq sizin orta addımınız. Siz üçün bu təbiidir. Mən addımı qoydum qabağa, bu mənim üçün təbii hərəkətdir. Çünki mən daimi belə yeriyorum. Bu ölçüdə, bu uzunluqda mən daha rahat özüm hiss edirəm. Gərginlik olmur. Bu çox vacibdir əlbəttə döyüşdə gərginlik olmamaq. Əgər mən döyüş duruşuna çox uzun vuracaqsa, çox döyüş duruşumu uzun eləsəm, yaxşıdır, tarazlıdır, amma mobillik, hərəkət çətindir. Burada mən qabaq əlini vurmaq üçün çox balaca addım edə bilərəm. Rəqibə çatmaq üçün, əgər mən belə durmuşamsa, buradan görsün, mən addım atanda, əgər nə qədər əyləf yox, burada mən mobillik yox, tarazlığı da itirərəm. Amma mən sərbəst boş duranda, mən rahatlıqla, asanlıqla qabağa hücum elə bilər. Yəni bu mən mobillik verir mənə. Təbii duruş, təbii uzunluq, mənə mobillik və istənilən istiqamətdə getməyi rahat şərait yaradır. Ona görə duruş çox enli olsa, bak belə, bu xaya açılır, rəqib mənə vura bilər. Yəni burada da mənasızdır bu duruş. Çox mənasızdır. Burada mən bəli, tarazlı yaşıda, amma mən buradan qabağa getməyim, arxaya getməyim, çox çətin, mobilitidir, çevikliyi yoxdur burada. Sərbəst bu duruşsa, mənə çox rahat. Mən istənilən hərəkəti sağa, sola, müxtəlif vurulmaları rahat bu duruşdan etməyi bacarırım. Ona görə duruş bizə ilk növbədə çevikliyi, mobilliyi, hərəkəti təmin etməyə kömək etməlidir. Bizim məqsədlərimizə uyğun bütün hərəkətləri təmin etməlidir.